Əziz dostlar, bir daha sabahınız xeyir. Proqramımızın qonağı var hazırda və qonağımız çox vacib bir məsələ ilə bağlı bizi məlumatlandıracaq. Hansı ki, bizim verilişimizin mövzusundan asılı olmayaraq, demək olar ki, bizə hər gün etdiyiniz müraciətlərdən gedir söhbət. Qonağımız Dövlət Sosial Müdafiə Fondunun maddi məişət şəraitinin müayinəsi üzrə mərkəzi filialının direktoru Nicat İsmayılovdur. Nicat xanım, xoş gəlmişsiniz, xoş görürsünüz. Sabahınız xeyir. Sabahınız xeyir. Və Sərdar demişkən, təsadüfü deyil ki, siz bizim efirin canlı qonağısınız. Çünki hər gün bizə bu qəbildən mesajlar gəlir. İnsanlar şikayət edir ki, məsələn, mənə ünvanlı sosial yardım düşür, amma mən onu ala bilmirəm. Bax, hansı insanlara düşür, hansılara düşmür. Bu canlı efir vasitəsilə bir səslənərdiniz, onlar üçün də aydın olardı. Aydındır. Ünvanlı dövlət sosial yardımı dövlət tərəfindən az təminatlı ailələrə verilən pul yardımıdır. Az təminatlı ailələr hansı ailələr sayılır? Az təminatlı ailələr ailənin son 12 ayda orta aylıq adam başına düşən orta aylıq gəlirinin özündən asılı olmayan səbəblərdən ehtiyac meyarından aşağı olması. Yəni, 2024-cü il üçün ehtiyac meyarı 270 manat müəyyən olunubdur. Bəli. Və əgər ailənin adam başına düşən orta aylıq gəliri 270 manatdan aşağıdırsa və bu özündən asılı olmayan səbəblərdəndirsə, bu halda ailə az təminatlı ailə sayılır və onlara ünvanlı dövlət sosial yardımı təyin edilir. Özündən asılı olmayan səbəblər dedikdə hansı şərtlər nəzərdə tutulur? Özündən asılı olmayan səbəblərə nədir? Ailənin əmək qabiliyyətli üzvünün 8 yaşada uşağa qulluq etməsi, orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxsə qulluq etməsi və ya 18 yaşadək əlilliyi müəyyən edilmiş şəxsə qulluq etməsi, cəza çəkmə müəssisəsində olması, tam dövlət təminatında olması, yəni bu səbəblərdən əgər şəxsin işləmək üçün məşğulluğunun təmin edə bilmirsə, bu halda həmin şəxs ünvanlı dövlət sosial yardım üçün müraciət edə bilir. Əks halda digər hallarda şəxs əgər əmək qabiliyyətlidirsə, məşğul şəxs olmalıdır və ailənin gəliri ilə ehtiyac meyarı arasındakı fərq qədər ünvanlı dövlət sosial yardım almaq hüququna malikdir. Əla, bəs hansı yeniliklər var hazırda? Yeniliklərimiz bildiyiniz kimi Cənab Prezidentin 2022-ci il 22 iyul tarixli 3378 nömrəli sərəncamı ilə təsdiqlənmiş Azərbaycan Respublikasının 2022-26-cı il sosial-iqtisadi inkişaf strategiyasında ünvanlı dövlət sosial yardımın müraciət və alınması üçün elektron platformanın yenilənməsi və sadələşdirilməsi tapşırığı verilmişdir. Bununla əlaqədar bir sıra tədbirlər görülmüşdür. İlk növbədə qeyd etmək istəyirəm ki, VEMTAS proqramına, yəni Vahid Elektron Müraciət Təyinat Alt Sisteminə giriş artıq digital login vasitəsilə olmuşdur. Digital login giriş məsələsi əsasən həm təhlükəsizliyə, həm də bildiyiniz ki, VEMTAS proqramı bir sıra dövlət qurumlarından, servislərdən vətəndaşların məlumatlarını əldə edir və müraciət üçün araşdırır. Və həmin qurumlardan məlumatların operativ və effektiv əldə olunması üçün xidmət edəcəkdir. Digital login-dən qeydiyyatdan keçmək üçün vətəndaş çox sadə bir üsuldur. Digital Gov.az saytına daxil olmaqla orada qeydiyyatdan keçir, öz məlumatlarını daxil edir. Məlumatları daxil etdikdən sonra video qeydiyyat vasitəsilə öz şəxsini təsdiqləyir. Bundan sonra artıq şəxsə 5 iş gün ərzində digital login-də login və şifrə verilir. Bu həm təhlükəsizlik baxımından kənar şəxslərin vətəndaşın şəxsi kabinetinə müdaxilə etməsinin qarşısını alacaqdır, həm də eyni zamanda digər qurumlardan, servislərdən məlumatların sürətli və effektiv şəkildə alınmasına xidmət göstərəcəkdir. Əlavə olaraq, bildiyiniz kimi 2016-cı il 5 fevral tarixli Nazirlər Kabinetinin 37 nömrəli qərarına bir sıra dəyişikliklər olmuşdur. Burada həssaslığı ilə fərqlənən bir sıra ailələrə artıq növbəti dövr müraciəti zamanı maddi məişət şəraiti müayinəsi aparılmadan avtomatik sistem tərəfindən təyinatın aparılması nəzərdə tutulmuşdur. Bunlar hansı ailələrdir? Əgər növbəti müraciət zamanı ailə yaşayış ünvanını və ailə tərkibini dəyişməmişdirsə və ailədə orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxs varsa,
2 və daha çox əl orqanizmə funksiyalarının 81-80% pozulmasına görə əlillik müəyyən edilmiş şəxs varsa, ailə başçısını itirməyə görə pensiya və ya müavinət alırsa, alan şəxs varsa və əgər ailədə 3-dən çox övladı varsa, bu halda ailələrə maddi məişət şəraiti müayinəsi aparılmadan sistem tərəfindən təyinat aparılır. Əlavə olaraq yeniliklər nədən ibarətdir? Əgər ailənin təyinat alan ailənin növbəti dövründə təyinat alan zaman gəlirlərində dəyişiklik baş verirsə, daha əvvəl sistem tərəfindən dayandırılırdı və vətəndaşın yeni müraciəti əsasında baxılırdı. Artıq bu da aradan qaldırılmışdır. Vətəndaşın ailə gəlirlərində dəyişiklik baş verirsə, bu zaman sistem tərəfindən dayandırılır və növbəti aydan etibarən yenidən hesablamaqla avtomatik davam etdirilir. Bundan əlavə, daha əvvəlki qaydalarda əlilliyin müddətinin bitməsi, övladın 8 yaşının tamam olması, 18 yaşının tamam olması, ailə tərkibində əgər ailə üzvü hərbi xidmətə yollanırsa və ya hərbi xidmətdən qayıdırsa, cəlisəşmə müəssisəsindən azad olunursa, ailə üzvü vəfat edirsə, bu hallarda sistem tərəfindən ailə tərkibi ilə dayandırılırdı. Artıq bu da qaldırılmışdır. Əgər təyinat dövründə bu dəyişikliklə baş verirsə, dayandırılmır və müddətin sonuna qədər ailə ünvanlı yardımını alır. Deməli, daha çox alırlar da bundan sonra yardımlar? Müddət olaraq da daha çox alırlar. Məbləğ bu qeyd etdiklərinin təsiri yoxdur. Amma müddət olaraq daha çox alacaqlar. Bəli, müddət olaraq, yəni, əgər ailə təyinat alırdı və misal üçün deyək, bugün iyun ayında təyinat alıbdır, sentyabr ayında övladın 8 yaşı tamam olursa, ailə yardımı sentyabr ayına qədər ala bilirdi. Artıq növbəti 2025-ci ilin iyun ayına qədər alacaq. Yəni, ünvanlı yardım 12 aylıq, 1 illik təyin olunur. Deməli, insanlar daha çox müdafiə olunacaqlar, düzdürmü? Bu, əla xəbərdir. Bu, çox əla xəbərdir, həqiqətən də. Nicət müəllim, daha bir sualımız ondan ibarətdir ki, əgər vətəndaş rayon qeydiyyatındadırsa və Bakı şəhərində yaşayırsa, paytaxtda yaşayırsa və yaxud ayrı yerdə yaşayırsa, o necə müraciət eləməlidir? Bu halda heç bir məhdudiyyət yoxdur. Yəni, şəxs və ya ailə faktiki yaşadığı ünvan haradsa, həmin ünvandan müraciət eləyə bilir. Yetər ki, yaşadığı ərazi üzrə müvafiq icra hakimiyyət orqanından ailə tərkib haqqında arayış alsın və ailə tərkib haqqında arayışla yaxınlaşır notariat orqanına, notariat orqanından təmsilçilik barədə ərizə alır və həmin ərizə əsasında müraciət edə bilir. Bu da yaxşıdır, əladır. İndi bir məsələ var, bax bu sosial müdafiəni əldə edən insanlar, ünvanlı söhbət təbii ki, bundan gedir, gedir birdən özünə kredit götürür. Avtomobil üçün və digər xərclər üçün. Bu zaman nə baş verir? Bununla bağlı da qanunvericilikdə dəyişiklik olubdur. Artıq kredit, götürülən kreditlər ailənin gəlirlərində nəzərə alınmır, yəni gəlir kimi qəbul edilmir. Yəni bu səbəbdən vətəndaşın, ailənin təyinatdan əvvəlki 12 ayda və ya təyinat dövründə kredit götürməsi onun üçün heç bir maneçilik yaratmır. Yəni, alacaq elə o müavinətini və dövlət dəstək olacaq. Bəli, dəstəyə davam etdiriləcəkdir. Bu da yaxşı xəbərdir. Artıq 3 yaxşı xəbərimiz var. Rayonda qeydiyyatı olan insanlar şəhərdə yaşayırlarsa, heç bir problemi yoxdur, müraciət edə bilərlər. İkincisi, əgər kredit götürüblərsə, yenə də ünvanlı yardımı ala biləcəklər və üçüncüsü də müddəti uzadılıb. Yəni, artıq 2-3 ay deyil, 1 il ərzində də. Bu da 3 yaxşı xəbərimiz var artıq. Növbəti yaxşı xəbər almaq ümidindən də müraciət edirik. Demək, insanın özünün avtomobili yoxdursa, etibarnamənən avtomobil idarə edirsə, bu insan yardım ala bilərmi? Bilirsiniz, 37 nömrəli qaydalarda ailənin mülkiyyətində və ya istifadəsində nəqliyyat vasitəsi olduqda bu imtina səbəbi sayılır. Mülkiyyətində olmasa belə etibarnamə ilə istifadə edirsə həmin avtomobildən, bu da qanunvericiliyə əsasən imtina halıdır. Yəni, özümün deyil, atamındır və ya qardaşımındır istifadə edirəm. Artıq bu da maniyyətçilik törədir ünvanlı yardım almaq üçün. Ən azından şübhə yarana bilir ki, o adam elə o avtomobillə, bəlkə taksi fəaliyyəti ilə məşğuldur. Əgər taksi fəaliyyəti varsa, təbii ki, bu ünvanlı sosial yardım ala bilməyəcək. Məntiqlidir. Növbədə bir suallarımızı əslində biz mesajlar əsasında hazırlamışıq. Bunu da mütləq şəkildə qeyd edirik. Çünki hər gün tamaşaçılarımızdan mesajlar alırıq və insanların fikirlərini qeyd etmişik. Daha sonra burada bir maraqlı məqam da var ki,
Bəzən, bax, burada bir tamaşaçımız yazıb ki, deyirlər ki, məsəl üçün, filan məlumat ver, filan məlumat ver, nə bilim... Bəyanla bağlı. Bu bəyan barədə. Bir də ikinci, biz burada monitorda o çarxı gördük və siz də onu şərh verirdiniz ki, məsələn, qeydiyyatdan keçmək lazımdır, onu eləmək, bunu eləmək. Amma nəzərə alsaq ki, regionlarda insanların çoxunun heç təması yoxdur kompüterlə, onunla istifadəni edə bilmirlər. Bəlkə də heç yandırıb söndürməyi də belə bacarmırlar. Ona nə etməlidirlər, nə etməlidirlər, bu bəyannaməni necə bildirməlidirlər? Necə olacaq? Bu mexanizm necə olacaq? Baxın, o sahədə də kifayət qədər böyük dəyişikliklər olubdur, təkmilləşdirmələr olubdur. Artıq vətəndaşlar müraciət edən zaman 3-4 məlumatı qeyd etməyinə zərurət yaranıb. Digər bütün məlumatlar servislərdən avtomatik qaydada əldə olunur. Deyək ki, daha əvvəl vətəndaşın torpaq mülkiyyəti, sahibkarlıq fəaliyyəti, hərbi xidmətdə olması və ya şagird və ya tələbə olması, əmək haqqı gəlirləri, mükafatlarla bağlı, pensiya, müavinət, təqaüd, kompensasiya. Yəni, sistemdən əldə oluna biləcək bütün məlumatlar artıq avtomatik qaydada əldə olunur. Və vətəndaş onu hər hansı bir yerdən toplamağı və ya kommunal xərclərlə bağlı məlumat toplamağı ki, bəyan olunması üçün. Bu zaman heç bir... Vahid sistemdə fin kodunu yazırsınız, hamısı çıxır və çox az bir şey yazmalıdır. Çox az bir şey yazmalıdır. Bunlar hansılardır? Vətəndaşın yaşadığı ünvan, çünki bunu sistemdən əldə etmək mümkün deyil və vətəndaşın harada yaşadığını yalnız özü müəyyən edə bilir. Kommunal xərclərə dair abonent kodları, işıq, qaz, su abonent kodları, bu da əgər şəxs başqa şəxsə aid evdə yaşayırsa, bunu da servislərin əldə etmək mümkün deyil. Sadəcə abonent kodlarını qeyd edir, ailə üzvünün statusunu qeyd edir, yəni 8 yaşa qulluq edən şəxsdir və ya 50-lə qulluq edən şəxsdir. Və ya, deyək ki, digər statusu varsa bunu vətəndaş qeyd edir. Yəni, burada bir də əlavə olaraq rəsmi qeydiyyatda olmayan gəlirlərlə bağlı. Deyək ki, ailə müəyyən bir alqı-satqı qeyd edibdir son 12 ay ərzində, buradan gəlir əldə edibdir. Hə, bunu, bu gəlirləri bəyan etməyə, yəni, lazımdır. Amma sistem onu görmür. Təbii, yəni, vətəndaş... Rəsmi qeydiyyatda olmayan bir əmlakını satıb, deyək ki, mal qarasını satıb və ya hər hansı bir sənədsiz bir əmlakını satıb. Burada deməli vicdan məsələsi qalır da ortaya. Qeyd edə də bilər, etməyə də bilər. Düz anlayırıq məsələni. Bəli, qeyd etməyə bilər necə olacaqdır? Bu zaman, bildiyiniz kimi, servislərdən yoxlandıqdan sonra ailənin yaşadığı ünvanda maddi məşə şəraitin müayinəsi aparılır. Və müayinə zamanı verilən məlumatlar hamısı üzləşdirilir, yoxlanılır. Və uyğunsuzluq aşkar olunduğu halda artıq imtina verilir və həmin uyğunsuzluq aşkar edilmiş məlumatının bəyan edilməsi və ya düzəliş edilməsi tələb olunur, ondan sonra yenidən baxılır. Bir sualımız qalıb, amma əslində bu sualı məncə siz cavabladınız az əvvəl təxminən, əgər ətraflı cavab olmadısa onu istəyəcək sizdən. Demək, ünvan sosial yardım hansı müddətə təyin olunur və müddət bitdiyidən sonra vətəndaş yenidən müraciət etməlidir mi sualı var və istərdim bunun davamında da bir paradoksallığı var daim vətəndaşların şikayət etdiyi, anlamadığı məsələdir ki, məsələn, mən heç yerdə işləmirəm və mənə yardım verilmir, amma işləmək lazımdır ki, verilsin. Bu paradoks kimi görünür. Bunun bir səbəbini də açıqlar. Bilirsiniz, ünvanlı sosial yardımın qanununda göstərilir ki, ailənin özündən asılı olmayan səbəblərdən. Yəni, şəxsin gəlirinin ehtiyac miyarından aşağı olması, əgər özündən asılı olmayan səbəbdən aşağıdırsa, bu zaman ünvanlı dövlət tərəfindən dəstək olunur, dövlət tərəfindən ailənin maddi təminatı gücləndirilir. Ancaq əgər şəxs özündən asılı olan səbəblərdən gəlirləri aşağıdırsa və ya sıfıra bərabərsə, işləmirsə, bu zaman ünvanlı sosial yardımla bağlı müraciət etmək hüququ yaranmır. Yaxşı olar ki, bu zaman məşğulluq agentliyinin yerli bölmələrinə müraciət edib, orada işlə bağlı, təmin olunmasından bağlı müraciət edə bilər və işlə təmin olunduqdan sonra yenə də əgər gəlirləri ehtiyac miyarından aşağı olacaqsa, təbii ki, ünvanlı sosial yardım almaq üçün müraciət edə bilər. Nicat mənim təşəkkür edirik sizə, minnətdarıq. Çox sosial, çox hamıya vacib olan bir məsələdə yanınızda oldunuz və suallarımı cavablandınız. Təşəkkür edirik, uğurlar arzulayırıq sizə. Çox sağ olun, minnətdarım.